Bunlardakı ancaq söyüşdür. Söyüş söyərsə, biz də onun qarşılıqlı cavabını verməliyik. Bəzən deyirlər ki, bu Siyavuş Novruzovun, Bahar Muradovanın, Ziyafət Əsgərovun işidir, amma bu 125 deputatın da işidir. Bu fikirləri deputat Siyavuş Novruzov parlamentdə bildirib. O qeyd edib ki, kimsə sosial şəbəkədə nəsə paylaşır, başqaları da altından söyüş yazıb çıxış edirlər. Bütün cəmiyyəti də bir-birinə qatırlar. Bunlar mənəvi terror yolunu seçiblər. Bu yolla istəyirlər ki, hansısa yenilik tətbiq etsinlər. Ancaq bu, onların ağlının məhsulu deyil. Onları xaricdən idarə edənlərin ağlının məhsuludur. Bizi ümumi qlobal yolumuzdan döndərmək mümkün deyil. Bəli, onlayn sosial şəbəkələrlə bağlı məsələ tənzimlənməlidir. Azərbaycanda sosial problemlər həll olunduqca bunlar tamamilə təşvişə düşürlər. Elə şəhid ailələri ilə bağlı məsələ həll edildi. Bugün onlar başa düşməlidir ki, Azərbaycanla bu dillə danışmaq mümkün deyil. Mən hesab edirəm ki, Azərbaycanda kimsə dövlət nümayəndələri xaricdəkilərə xəbər ötürür. Mən kiminsə Azərbaycan dövlətindən xəbər ötürməyinə inanmıram. Bütün bu fikirləri bugün Milli Məclisin yaz sessiyasında Siyavuş Novruzov səsləndirib. Bugün Milli Məclis yaz sessiyasına başlayıb. İclasda deputat Fazil Ağamalı və spiker Oqtay Əsədov arasında maraqlı dialoq olub. Deputat Fazil Ağamalı Dövlət Şəhər Salma və Arxitektura Dövlət Komitəsinin sədri Samir Nuriyevi sərt tənqid edib. O, parlamentdə çıxışında qeyd edib ki, bu komitəyə yeni Samir adlı sədr təyin edilib. Deputat hətta gənc kadrın bu vəzifəyə təyin olunduğuna sevindiyini deyib. Lakin deputatı narazı salan gənc kadrın işə başlar-başlamaz tikintiləri dayandırması olub. Fazil Ağamalının sözlərinə görə 50 min fəhlə işsiz qalıb. Spikerin deputata cavabı belə olub. Stat, həmin şəxsin adı var, Samir Nuriyev, 50 min fəhlə harda qalıb? Dəqiqləşdirin məsələləri, belə dəqiqləşdirmələr aparmadan ajataş yaratmayın. Samir prezidentin sərəncamı ilə təyin olunmuş adamdır. Niyə bu qədər cavan və ya qoca sözlərini deyirsiniz? Deyə spiker bildirib. 2018-ci il aprelin 23-də Türkiyədə saxlanılaraq Bakıya gətirilən sabiq deputat Hüseyn Abdullayevin anası prezidentə məktub yazıb. Zeynab Abdullayeva məktubunda qeyd edib ki, Hüseyn Abdullayev həmişə mərhum Heydər Əliyevin yanında olub, onun göstərişlərini canla başla yerinə yetirib. Zeynab Abdullayeva məktubunda yazıb ki, Avropada olan bəzi şəxslərin İlham Əliyevə, Azərbaycan hakimiyyətinə və bu xalqa qarşı apardığı kampaniyanın güya Hüseyn Abdullayevin maliyyələşdirilməsi ilə bağlı yayılmış informasiyalar yalan və cəfəngiyatdır. Xanım Abdullayeva məktubunda həmçinin bu sözləri qeyd edib. Mənim sizə müraciətim, oğlumu müdafiə etməkdən çox sizə, Heydər Əliyev yoluna olan sevgimizi göstərmək və bu yoldan dönməyəcəyimizi bəyan etmək məqsədi daşıyır. Möhtərəm Prezident, sizin hər zaman yüksək humanizm prinsiplərinə sadiqliyiniz və bu istiqamətdə davamlı adımlar atmağınızın şahidi olmuşam. Bütün bunlar mənə ümid verir ki, oğlum Hüseyn Abdullayev barəsində də bu iradənizi nümayiş etdirəcəksiniz. Fevralın 1-də Bakı Apellyasiya Məhkəməsində hakim Kamran Əkbarovun sədrliyi ilə fəal Rəfail Hüseynzadənin həbsi ilə bağlı şikayətə baxılıb. Rəfail Hüseynzadə bildirib ki, barəsindəki həbs qərarı ona qarşı haqsızlıqdır. O, polisə müqavimət göstərməyib, sadəcə dinc etiraz aksiyası keçirib. Vəkil Cavad Cavadov da həbsin əsassız olduğunu bildirib. Vəkil diqqəti ona yönəldib ki, Rəfail Hüseynzadənin aksiyası və onun saxlanması internetdə yerləşdirilən video kadrlarda əksini tapıb. Videodan da görünür ki, orada polisə müqavimət hadisəsi baş verməyib. Apellyasiya məhkəməsi hökmü qüvvədə saxlayıb. Xatırladaq ki, gənc fəal 30 sutka həbs cəzası alıb. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli parlamentin 1 fevral toplantısında müxalifəti hədəfə alıb. Əli Hüseynli deyib ki, son dövrlər radikal müxalifət hər hansı bir aksiyanı qanunsuz mitingə çevirmək niyyəti ilə fəaliyyət göstərir.
Əli Hüseynli ad çəkməsə də Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbəri və Azərbaycan Xalq Hərəkatının rəhbəri İskəndər Həmidovu itham edib. O deyib ki, Azərbaycanda bu qədər çox şəhid olmasının səbəbkarları 1992-ci ildə hakimiyyətdə olanlardır. Əgər onlar o zamanki parlament sədri və daxilişlər naziri heç olmasa öz doğulduqları kəndi, rayonu qoruya bilsəydilər, bu qədər şəhid olmazdı. AXŞ hakimiyyəti zamanı Daxilişlər Naziri vəzifəsini daşıyan İskəndər Həmidov deyib ki, Füzuli rayonu işğal olunanda nə İsa bəy, nə də İskəndər Həmidov vəzifədə idi. İskəndər Həmidov vurğulayıb ki, müharibədə şəhid olar. Şəhidlərinin dərdini çəkmək isə Əli Hüseynliyə qalmayıb. Çünki Fərari nə bilir, vətən uğrunda döyüşüb şəhid olmaq nə deməkdir? Venezuelada baş verən hakimiyyət böhranı davam edərkən Rusiya mətbuatı maraqlı bir iddia ortaya atıb. Rus qəzeti Novaya Qazeta tərəfindən ortaya atılan iddiaya görə Rusiyaya məxsus Boeing 750 tipli 2 sərnişin təyyarəsi əvvəlcə Dubaya, sonra isə Venezuelanın paytaxtı Karakasa böyük miqdarda nağd pulla eniş edib. Xəbərdə Dubaya enən qızıl yüklü Rus təyyarələrinin Birləşmiş Ərəb Əmirliyi Mərkəz Bankına bağlı zirehli maşınlar və bir qrup səlahiyyətli şəxslər tərəfindən qarşılandığı və sonra təyyarələrə böyük miqdarda nağd pul yükləndiyi irəli sürülüb. İddiaları irəli sürən Novaya Qazeta bu qızılların Rusiya Federasiyası Mərkəzi Bankında saxlanılan Venezuela qızılları olduğunu yazıb. Xəbərdə həmçinin təyyarənin Dubaydan qalxması Venezuelanın dövlət başçısı Nikola Maduro'nun ölkəyə 1 milyard avro ayırıram açıqlamasının sinxron olduğunu və təsadüf olmadığını bildirib. Azərbaycan Xalq Hərəkatının lideri İskəndər Həmidov, hərəkat üzvləri Azad Lətifov və Ramazan İsayev aclıq aksiyasına başlayıblar. Onlar bu aksiya ilə 16 yaşlı Şirvan sakini Seyranə Quliyevanın polisə qanunsuz aparılmasına etiraz edirlər və hakimiyyətdən qanunsuzluğa son qoyulmasını istəyirlər. Xatırladaq ki, məktəbli qızların polisə aparılmasına səbəb 19 yanvar mitingində iştirakları olub. Azərbaycan Xalq Hərəkatı təsis olunan sonra Azərbaycan Xalq Hərəkatının üzvlərinə qarşı kampaniya başlayır. Sanki bu 26 il bunlar bunu görmürdür. 26 il bundan qabaq nə baş verirdi, bunlar xəbəri yox idi. Bunun hamısı keçib gedəsi şeylərdir, boş şeylərdir, bizim hədəfimiz var, hədəfə doğru da gedəcək. Azərbaycan Xalq Hərəkatı ona görə yaranmayıbdır ki, kiminsə təqibindən ya kimsə təsirindən geri çəkilsin. Bu, xalqın hərəkətidir, xalqın ətrafında yaranan bir qurumdur və xalqımızla bir yerdə qələbə çalacaq. Bizim hədəfimiz hakimiyyətdir. Hədəf deyəndə elə başa düşməsinlər ki, biz mişen deyirik. Mişen ayrı şeydir, hədəf ayrı şeydir. Biz konstitusiya çərçivəsində bütün qüvvəmizi səfərbərliyə yayılıb bu hakimiyyəti dəyişməyə çalışacaq. Çünki bu hakimiyyət qarşıda qoyulan heç bir işləri yerinə yetinməyib. Seçki qanunu təkmilləşməyib. Seçicinin səsi nəzərə almır. Seçicilərin hüququ pozulur. Seçki komissiyaları başda məzarı pənah olmaqla, saxta protokol yazmaqla məşğul olur. Korrupsiya, rüşvət, monopoliya, qohumbazlıq, tayfabazlıq, yerlibazlıq. Ondan əlavə ən ülvi məsələmiz Qarabağ probleminin həllində heç bir irəliləyiş yoxdur. Azərbaycanda vətəndaşlar dilənçi halına düşməyə vəziyyətinə gəlir. 2 milyondan 3 milyona yaxın vətəndaşlarımız üstüb qürbətə, sosial dolanışıq tərzini dəyişmək üçün, siyasi təqiblərə məruz qaldıqları üçün və digər-digər. Ona görə də Azərbaycan Xalq Hərəkatı yaranıb, təsis olunub, yəqin ki, dəvət edirsə, daha geniş söhbət edəcək və mütləq qələbə çalacaq. Bugünlərdə yığışmamızın səbəbi 16 yaşında həddi bolğa çatmamış qız uşağın müətəkdən gəlib zorla, qoluna soxub, maşına aparırlar polisə. Rayon yerində bir danışanda hasadda hamımız valideyni, yallah sizə də evlat qismət edəsin. Rayon yerində qız uşağını aparıb polis şöbəsində 2 saat, 3 saat saxlayırlarsa, onun ətrafında çox bir çirkli söhbət yaranır, çox biabırçı bir söhbət yaranır. Bunun vicdanları var bunların. Vicdanı olan ata, vicdanı olan baba, nəvəsi yaşında uşağı aparıb o polis idarəsində. Bundan kifayətlənməyiblər. İki müəllimi, bir direktoru götürüb maşına basıb gənə aparırlar ora.
bir qızı uşağını atasının, anasının gözünün qabağında döyürlər. Bax, bugünkü aclıq aksiyası və sizin kanal vasitəsilə həmiyə müraciət edirəm, dünya etiraz səsini çıxarsın. 26 saylı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. 19 yanvar miting günü keçirilən zaman səhərsi gün bizə zəng edib valideynlərimə də telefonda dedilər ki, siz və sizin qızınız bir daha mitingə gəlsəniz, sizin həyatınızı qaraldacaq, sizin qızınızı qoymayacaq oxusun, universitetə qoymayacaq, nə bilim, belə-belə danışdılar. Sonra isə bizi şöbəyə apardılar. Şöbədə bizi bir saat saxladılar. Onların heç bir haqqı yoxdur ki, icazəli mitingdə bizi, nə bilim, tutsunlar, içəri bassınlar. İcazəli və icazəsiz mitingdə olsa biz hamımız gedəcəyik. Bura bizim ölkəmizdir, yəni bura bizim ölkəmizdir, vətənimizdir. Heç birimizin buradan çıxmağa da haqqı yoxdur. Onlar bizim sərvətimizi talayıblar. Yəni, dünənləri Məhəmməd Əmir Rəsulzadənin anım günü idi. Orada insanlardan çox isə daha çox polislər var idi. Həmin o polis maşınları, 5-6 avtobus, o polis avtobusların üstünün hamısı set qalmışdı. Elə bir ki, bu insanlar onları daşıyacaq, nə edəcək, nə bilim, nə. Saxlanma şəraitinizlə bağlı nə deyə bilərsiniz? Həbs olunarkən sizə qarşı hansı təzyiqlər oldu? Mənə qarşı heç bir təzyiq göstərmədi, sadəcə təhqir elədilər. Yəni onların heç bir haqqı yoxdur ki, bizi tutub içəri bassınlar, bizi nə bilim oxumağa qoymasınlar. Nəyə görə siz, mövzu nəyə ki, siz nə qədər qaldınız içəridə? İçəridə qaldığınız zaman sizdən nə tələb elədilər, nə istədilər? Məni 1 saat, 2 saat saxladılar. Dedilər ki, siz bir də mitingə getməyin. Nə bilim, orada mitingdə neçə dənə qızlar var idi. Onların adını, yerlərini, zadını soruşdular. Yəni mən onların heç birini, yəni mən o qızları tanımıram. Onlardan biri var idi. O da dedi ki, mən də hətta zəng məni aparıb polisdə şöbəsində də döyüblər, təhqir ediblər, evdən gəlib məni aparıblar.